Noyabrın 12'sinde Azerbaycan Respublikasının Müdafiye Naziri General Polkovnik Zakir Həsənov Azerbaycan Rusya Prezidentleri ve Ermənistanın Başnazirinin birgə bəyanatına əsasən əməliyyat zonasında yerleştirilecek Rusya Sülh Məramlı Qüvvələrinin komandanı General Leytenant Rüstəm Muradov ile görüşüb. Bununla bağlı Müdafiye Nazirliyi məlumat yayıb. Bildirilib ki, görüşdə sülh məramlı missiyanın təşkili və həyata keçirilməsi məsələləri müzakirə edilib.